İkincisi, Rusya ve Sergey Lavrov bu yaxınlarda Ərəb körfəzi ölkələrinin xarici işlər nazirlərini yığdılar. Yekə-yekə danışdılar, nəsə elədilər. Rəhmətli Çernomırdinin bir sözü var. Yaxşı eləmək istədi, amma həmişə olduğu kimi oldu. Və utanmadan Sergey Lavrov get-gedə ben biz vaxtilə çox hörmət elədiyim təcrübəli bir diplomatın aşkar deqradasiyasını biz görürük. Bildirir ki, biz Fars körfəzində çox ciddi rıçaqlara malikik. İndi müəllimə deyirəm mən. Çinin Fars körfəzi monarxiyalarının illik ticari dövriyyəsi 300 milyard dollardır. ABŞ-ınki 100 milyard dollar. Lavrov fəxrləyir ki, biz 10 milyarda çatdırmışıq. Çinin bölgədə İran ərazisində 10 illik 400 milyard dollarlıq investisiya layihəsi var. Kağız üzərində. Həyata keçirilir artıq. Başlanır infrastrukturun qurulması ilə bağlı. Sizi rahat edə bilərim, keçməyəcək də. O sadəcə İranı sakitləşdirməcək. Keç. İran elə layihələri çoxdur kağız üzərində. İran kağız qəhrəmanı. Sözüm onda deyil. Söhbətimi ona gətirirəm ki, mən tamamilə razıyam. Azovstalın 5 komandinin buraxılması Cənab Erdoğanın artıq real həqiqəti təkrarlamalıydı. Biz artıq bir şeyi dəqiq bilməliyik. Rusiya, Cənubi Qafqazı Türkiyə uduzdu. Fakt. Həm hərbi mövcudluq, həm siyasi mövcudluq, həm geosiyasi təsir rıçaqları, həm təzyiq imkanları, həm yerli mühiti, geosiyasi mühiti, sosial mühiti, sosial idifiksləri, ideologemaları formalaşdırmaq imkanlarına görə Türkiyə Rusiyanı artıq bölgədən sıxışdırıb. Bu faktdır. Və burada Türkiyə ilə Qərb də Türkiyəyə dəstək verirmi? Mütləq. Mütləq. Yox, Qafqaz məsələlərində Qərb Türkiyəyə dəstək vermir. Bilirsiniz nəyə görə vermir? Çünki Türkiyənin Qafqazda böyüməsi Türk dünyasının böyüməsi deməkdir. Türk dünyasında Türkiyənin rolunun artmasıdır. Bu isə Türkiyəni ciddi bir rəqibə çevirəcək Qərb üçün. Və bu mənada Türkiyənin bölgədə möhkəmlənməsi Qərbin bu prizmadan, digər prizmaları demirəm, bu prizmadan maraqlarına ziddiyyət təşkil edir. Amma məsələ bilirsiniz, başqa bir məsələ ortaya çıxır. Peskov Erdoğanın adımı ilə bağlı bir açıqlama səsləndirir. Çox təcrübəli bir müqavilələrimizə təsir edəcək. Siyasətçidir. Yox, təsir etməyəcək. Heç bir təsir olmaz. Onlar hamısı sözlərdir, bəyanatlardır. Daxili auditoriya hesablanmış bəyanatlardır onlar. Deyir ki, Erdoğan razılaşmanı pozur. Məsələ ondadır ki, Erdoğan razılaşmanı ona görə pozur ki, sən 2020-ci il 10 noyabr bəyanatından bu günə qədər ki, razılaşmaları sən pozurdun. Niyə sən poza bilirsən, Erdoğan poza bilmir? Və yaxud da onun razılaşmanı pozmasını elan edirsən, birinci il özünə bax, öz addımlarına bax. Yəni bu mənada Türkiyənin bölgəyə möhkəmlənməsi Rusiyanın maraqları üçün uyğun olmadığı kimi Qərbin də maraqlarına uyğun deyil. Amma təbii ki, mən alimim, tarixçiyim, siz bilirsiniz, tarixdə ilk dəfə bir hadisə baş vermişdi. İlk dəfə Cənubi Qafqazda Türkiyə, mən bunu dəfələrlə qeyd eləmişəm, Türkiyə və Rusiya ilk dəfə müttəfiq kimi daxil olurdu. Tarix boyu Qafqaz uğrunda Rusiya və Türkiyə Osmanlının timsalında daim mübarizə aparıblar, daim döyüşüblər və bir çox hallarda da, xüsusən son dövrlərdə, son əsrlərdə Osmanlının, Rusiyanın bölgə təsir imkanlarının qarşısına alınması istiqamətində apardığı prosesləri Qərb tərəfdən yönləndirilirdi. Qərb dövlətləri, Qərb imperiyaları yönləndirirdi. Rusiyanın bura təsir imkanlarının qarşısına almaq üçün. Bu mənada mən fikrimə təkrar qayıtmaq istəyirəm ki, Türkiyənin bölgədə güclənməsi sadaladığımız tərəflərdən heç birinin, hətta Çinin belə maraqlarına qətiyyən uyğun təşkil etmir.